Dəyərli izləyicilərimiz, xoş gördük sizləri. Sizlər üçün bu günləri Masazır qəsəbəsində, məktəbə və bütün yaşayış obyektlərinə yaxın bir ərazidə 3 otaq 52 min manata sizlərə ev çıxartmışam satışa, dəyərli izləyicilərimiz. Podval sahəsinə giriş xodu, kombi aparatının xətləri atılıb hazır bir vəziyyətdədir. Pəncərə, şəbəkə pəncərələr, yataq otağının və mətbəx sahəsinin pəncərəsi öz həyətinə baxır. Yerdən 5 daş kürsüdə yerləşir. Balaca bir xudmanı həyət bacası var, dəyərli izləyicilərimiz. Gördüyünüz şəkildə həyət baca və evin içi ilə sizləri tanış eləyirəm. 3 otaqlıdır, evin də torpağında kupçası alınıb hazır vəziyyətdə əldədir. Dövlət tərəfindən sizlərə ipoteka ayrılıbsa, buyurub zəng edə bilərsiniz. Xudmanı bir mətbəx sahəsi var. Qeyd etdiyim kimi pəncərə öz həyətinə baxır. Mətbəx mebelinin yerləri, aksesuarların yerlərinə kimi quraşdırılıb hazır bir vəziyyətdədir. Dəyərli izləyicilərimiz, mətbəxi balaca olsa da, otaqlar böyük kvadratlara malikdir və pəncərələrin qarşısını heç bir maneə tutmur. Polu da laminatdır. Stil sistemi kombidir, kombinin xətlərinə kimi atılıb hazır bir vəziyyətdədir və digər yataq otağı ilə sizləri tanış eləyirəm. 3 otaq, qiymət 52 min manat. Səhifədə nömrə var, nömrə ilə əlaqə saxlayın. Satışda maşallah olsun, hər büdcəyə uyğun evlərimiz mövcuddur. Hamam tualet sahəsidir, aksesuarların yerlərinə kimi quraşdırılıb hazır bir vəziyyətdədir və sonuncu evimizin qonaq otağı ilə sizləri tanış eləyirəm. TV stendin, TV xəttinin yerlərinə kimi və kondisionerin işıq elektrik xətlərinə kimi atılıb hazır bir vəziyyətdə. Pol laminat. Məktəbə yaxın bir ərazidə yerləşir. Dəyərli dostlar, dəyərli izləyicilərimiz, səhifəni bəyənib like etməyi unutmayın. Satışda hər gün yeni-yeni evlər çıxır və paylaşılır. Evimiz Masazırda yerləşir. 3 otaqlı, xudmanı həyət baca ilə 52 min manat təşkil edir. Gələn videolarda sağ olun.